Rəman müəllim, ilk olaraq sizi təbrik edirəm. Bugün Cənab Prezidentimiz sizi hərbi xidmətlərə görə təltif edib və həqiqətən düşünürəm ki, siz buna layiq bir zabitimizsiniz, Qarabağ qazimizsiniz və siz hərbi məktəblərdə dərs keçirsiniz, kifayət qədər yetirmələriniz var və mən şahid oldum 44 günlük müharibə dövründə. Hər gün siz həmin döyüş bölgəsində oldunuz, əskərlərinizə, Azərbaycanın cəsur, igid əskərlərinə öz dəstəyinizi verdiniz. Çox sağ olun, Niyaməddin müəllim. Mən də sizi və xalqımızı təbrik edirəm. Bu yolda, müstəqillik yolunda şəhid olmuş insanlarımızın qarşısında baş əyirik, qazilərimizin ağrıları və acılarına şərik oluruq. Hörmətli həmkarımın dediyinə qoşularaq, mən də hərb tərəfdən bu məsələləri tamaşaçılarımızın nəzərinə çatdırmalıyam və çıxışımın öncə bir söz demək istəyirəm ki, hələ ölkəmizin Ali Baş Komandanının siyasi strategiyası və iqtisadi strategiyası hərb strategiyamızdan da üstün addımlara bağlıdır. Bunu gələcək Qarabağın əraziləri, inkişaf strukturları özünü göstərəcəkdir. Çıxışımı öncə qeyd etdiyim məsələlərlə yanaşı, qələbəmizlə bağlı bəzi məqamları insanlarımızın nəzərinə çatdırmaq istəyirəm. Çünki insanlarımızda, ümumiyyətlə, insanlıqda, yəni bəşəriyyətdə unutqanlıq deyilən bir şey var. Bu müharibə ərzində Azərbaycan Silahlı Qüvvələri 285 yaşayış məntəqələri və iri rayonları işğaldan azad etdi. 285, 44 günə böləndə hesab bilir ki, günə əddindən artıq Azərbaycan ordusunun rəşadəti təsdiq olunmuş bir formatdır bu. Və bunlardan 200 texnikalardan 230 texnika, 250-yə yaxın artilleri qurğusu, 10 komanda müşahidə məntəqələri və komanda məntəqələrinin içində generallar olmaqla Azərbaycan ordusu tərəfindən məhv edildi. 38 müasir hava hücumundan müdafiə vasitəsi, 7 həddindən çox uzun zaman müddətdə istifadə olan sursat anbarları, 130-a yaxın avtomobil texnikası hansı ki, içində şəxsiyyəti olmaqla və dünyanın da diqqətində olan S-300 qurğusu, Azərbaycan ordusu, silahlı birləşmələri və qruplaşmaları sıradan çıxartdı. Bu yolda Azərbaycan silahlı qüvvələrinin xüsusi təyinatlarının, quru qoşunlarının, artilleri qoşunlarının və hava hücumundan müdafiə vasitələrinin və hava qoşunlarının fəaliyyəti danılmazdır. Bununla yanaşı Azərbaycan xalqının birliyi, vəhdəti orduda və ordudan ehtiyatlı olan zabitlərdə də özünü göstərməkdədir ki, bir nəzərinizə bir sənədi diqqətə çatdırmaq istəyirəm ki, müharibə veteranları koordinasiya mərkəzi yaradıldı. Bu mərkəz polkonik, ehtiyatlı olan polkonik Qənizadə tərəfindən təqdim olundu, təsis edildi və bizim bütün müharibə veteranlar təşkilatları rəhbərləri Mehdi Mehdiyev, Rızaev Fuad, Rızaquliyev Füzuli və Əliyev Asəf kimi zabitlərimiz bu idarə heyətinin tərkibində oldu və bunlar Ali Baş Komandana müraciət etdi və Azərbaycan ordusunun ön bölmələrində, geri bölgələrində, arxa təminatlarında Azərbaycan müharibə veteranının birinci Qarabağ qaziləri də öz əməyini verdi. Bunlarla yanaşı müəllimlərimiz, könüllü həkimlərimiz, səhiyyə işçilərimiz və sülhsevər insanlarımız və yardımsevər insanlarımız ordumuzun yanında oldu. Mənim bir zabit kimi, bir müəllim kimi, bir ictimai insan kimi əsas istəyim və xalqıma müraciətim budur ki, bu qələbəni qorumaq üçün birliyimizi davam etdirməliyik. Bizim birliyimizdə olan hər hansı bir sarsılma, hər hansı bir diqqətsizlik düşmənə rəvac verə bilər və bu rəvacı verəcəyi anda Azərbaycan ordusu öz sözünü Hadrutda olduğu kimi qeyd etdi. Nə deməkdir? Ötən ayın, bu ayın əvvəllərində və bu yaxınlarda Hadrut istiqamətində Azərbaycan ordusunun strateji mövqeylərini, əldə etdiyi strateji mövqeyləri yenidən bərpa etmək üçün Ermənistan hakimiyyətinin sülh məramlı qüvvələrinin orada olmasına baxmayaraq, sülhün şərtlərini çobud şəkildə bozaraq Azərbaycan silahlı qüvvələrinə qəflətən və gözlənilməz mövqeylərdən kiçik qruplarla sızma edərək atəş açdılar. Və onların açdığı atəş nəticəsində ki, bizim itkilərimiz, bir itkimiz oldu, bilirsiniz, bir yaralımız oldu, Allah onları rəhmət eləsin. Amma nəticə etibarilə hərəkətə keçən bütün erməni qoşunları birinci fazada tam olaraq əsir götürüldü, ikinci fazada isə yerində məhv edildi. Mən buradan qeyd etmək istəyirəm ki, bilirsiniz, bizim lider kanalımız da bütün dünyada yayımlanan və baxılan bir kanaldır və buna bizim
qonşu ölkələr də baxır. Qeyd etmək istəyirəm ki, ermənilərin məhz bu fəaliyyəti Rusiya sülh məramlılarının dünyada nüfuzunu yerə salmaqdadır. Və Rusiya sülh məramlılarının güçsüzlüyünü və onlara müqavilənin şərtlərinə görə itaətsizliyini göstərməkdədir. Və bu da baxmayaraq ki, Rusiya bir sülh məramlı missiyaları ermənilərin dağılmaqda, tamamen məhv olmuş bir Ermənistan, silahlı qüvvələri sıradan çıxarılmış, iqtisadiyyatı boğulmuş, iqtisadi siyasi böhrana üz qoymuş, bütün partiyaların arasında artıq parçalanma gedən bir Ermənistana dəstək verən, yəni Rusiyanı nüfuzdan salan erməni hakimiyyəti bu fəaliyyəti ilə artıq dünyaya özünü göstərməkdədir. Bizim bir yanaşmamıza baxaq. Bilirsiniz ki, müharibənin əvvəl günlərindən bütün ikili standartlara baxmayaraq, bütün o Münxin sazişinə, Madrid sazişinə baxmayaraq ki, buna yaxınlaşmaq üçün təklif var. Azərbaycan bu təklifi dəstəkləyirdi və buna yaxın durmayan Ermənistan Azərbaycan dövlətinin ona göstərdiyi etimadı uzaqlaşdırdı. Və burada nə oldu? Azərbaycana təkidlə müharibəni dayandırmaq çalışan Avropa ölkələrinə Azərbaycan dövləti döyüşməyi bacardığı kimi də sülhə də gəlməyin ispat etdi. Və biz bu gündə öz qoşunlarımızla Ali Başkomandanın verdiyi əmirləri və antiterror əməliyyatını yerinə yetirməyə hazırıq. Lakin biz bir daha dünyaya sübut etdik ki, atəşkəs istəmirsiniz, bu da atəşkəs. Bəs ermənilər nədir? Ermənilər bu atəşkəsi kobud şəkildə pozurlar, qəfil hərəkətlər edirlər. Buradan onlara da səslənib deyirəm ki, sizin dağılmaqda olan qondarma dövlətiniz Azərbaycan tərəfindən tamamən məhv ediləcək. Lakin onlara bir istiqamət də vermək istəyirəm ki, Azərbaycanın iqtisadi bölgədə iqtisadi fəaliyyəti Gürcüstanın timsalında, Azərbaycan-Gürcüstan arasında olan sazişlərlə artıq Gürcüstan öz bəzi enerji sektorlarını və digər məsələləri artıq təmin etmiş olmuşdur. Ermənilər artıq Azərbaycan iqtidarının şəxsən İlham Əliyevin apardığı siyasətə tabi olsalar, onlar üçün də çox böyük bir bölgədə iqtisadi bir durum, rifah və inkişaf alırlar. Paşinyan bunu başa düşür. Baxın, Paşinyan ona görə hakimiyyətdə qalmaq istəyir ki, o bu bağlanan müqavilənin ermənilər üçün daha xeyirli olduğunu ispat eləməyə çalışır. Lakin bilirsiniz ki, ermənilər özləri heç öz ağıllarla oturub durmayıblar, onların avadarları olub, qondarma diasporaları olub, digər partiyalar olub və onlar öz gənclərini yalan bir elmlə, yalan bir qəhrəmanlıqla tərbiyə edərək Azərbaycan torbaqları üzərində hakim olduqlarını göstərək öz gənclərini ölümə verdilər. Bugün o gənclərin meydlərini Ermənistan hakimiyyəti gizlədir. Analara bunu vermir. Siz gördünüz, bütün buna halimiz gördü. Ermənistanda ölən bir əskərin anası deyir, mən Azərbaycan hakimiyyətinə müraciət etsəm, inanıram ki, ölkə rəhbəri mənimlə, Ali Başkomandanımız mənə kömək edəcək və bu köməklə mən öz uşağımı götürəcəm. Baxın, artıq bölgə xalqları Ali Başkomandanın siyasətinə dəstək verir. Biz də bir xalq olaraq, yadınızdadır, mən bir dəfə sizin efirdə çıxış etdim, bir il öncə ki, zaman gələcək, necə ki, günlük əməliyyatı bilinmədən oldu, necə ki, aprel əməliyyatı bilinmədən oldu, bir anda komanda veriləcək və əminliklə bu efirdə mən dedim ki, zaman gələcək Ali Başkomandan əmr verəcək və bu torpaqlar azad olunacaq. Xalqıma buradan müraciət etmək istəyirəm. Biz bugün, xatırlayırsınız, biz bugün Ali Başkomandanın sülh müqaviləsinin imzalanmasının inamını saxlamalıyıq. Çünki onun düşüncələri artıq 3 dəfədir özünü göstərməkdədir ki, o artıq uzaq gələcəyə planlayır. Artıq dünyaya Azərbaycanın döyüşkən, sülh məramlı, iqtisadi və gözəl bir xalq olduğunu həm istər ölkənin birinci xanımının Heydər Əliyev fondunu apardığı işlərlə, mədəni marif işləri ilə, UNESCO və ISESCO ilə bağlı apardığı işlər, bunlar hamısı kompleks qələbəmizi təmin etdi. Buradan bütün Qarabağ qaziləri və şəhid ailələrinin qarşıdan gələn bayramlarını təbrik edirəm və İlk öncə sizə də öz minnətdarlığımı bildirirəm ki, bizi bu verilişdə dəvət edirsiniz. Çox təşəkkür edirəm, Elvan müəllim. Veriliş boyu sizə növbəti suallarım olacaq.